Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda hədə qorxu ilə tələb etmədə təqsirləndirilən prodüser Təranə Səmədova və onun tanışı Rasim Həsənovun cinayət işi üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Big Az reportaj istinadən xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbinə Məmmədzadənin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Daha sonra prokuror Eldar Həmzə işin məhkəmə baxışına verilməsini təklif edib. Prosesdə Təranə Səmədova bildirib ki, müğənni Rəqsanə İsmailova iki övladını ondan xəbərsiz götürərək tanımadığı dayiyə tapşırıb. O, bu arasındakı həbs qəti imkan tədbirlərinin ev dustaqlığı ilə əvəz edilməsi ilə bağlı vəsadət qaldırıb. Məhkəmə qısa müşavirdən sonra əldə kifayət qədər sübutların olmaması səbəbindən vəsadətləri təmin etməyib. Daha sonra cinayət işinin məhkəmə baxışına verilməsi barədə qərar qəbul edilib. İş üzrə məhkəmə prosesi aprelin 25-nə təyin olunub. Qeyd edək ki, Təranə Səmədova və Rasim Həsənov barəsində cinayət məcəlləsinin 182.2.1-ci maddələri ilə ittiham irəli sürülüb. Məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, Təranə Səmədova həbs olunduqdan sonra müğənni Rəqsanə İsmailova Səmədovanın övladlarını sığınacağa yerləşdirib.